Salam əziz izləyicilər, xüsusilə 9-cu sinif buraxılış imtahanına hazırlaşan şagirdlər. Bugünkü videoda Güvən nəşrələrinin 2024-cü ilə aid olan sınaq testini zəhnişləyəcəm. 7-ci suala qədər olanlar dinləmə mətnə aiddir. Ona görə 7-ci sualdan başlayırıq. Alien yad planetli deməkdir. 1-ə gedir A bəndi. Alive canlı, diri, 2-yə gedir C ə like laf da oxşar, bənzər üçə gedir. B bəndidir. Deməli olur bizdən ümumilikdə d bənd. 8-ci sualda bizdə düzgün variant yeriyəlik hallarına aiddir. Ziyarətli olanda bilirik soyadlarını cəmə dilib sonra yəliyə çevirməliyi bir doğrudur. Childrens apostrof doğru deyil, cəm şəkilçisi qəbul edib sonra yəliyə çevirib an hour's uh, therapy doğrudur, tək d düzgün formada yəriyə çevrilir. Today's newspaper ola bilməz, o deyə cümləməməli idi. A uh, week's rest uh, doğrudur, tək d artiklı var. Week də tək d tə verib. Yəni olur burada 1 3 5 C bəndidir. 9-cu sualda derivativ nouns düzəltmə isimlər soruşur bizdən. Uh, 9-cu sualın deməli A bəndində kingdom Mən A bəndində qaydanı nə pozur? E, daughter sözü pozur. E, B bəndində horseman mürəkkəbdir, pozur qaydanı. C bəndində oluşum awesome sadədir, pozulur. E bəndində kindertgarten e, mürəkkəb sözdür, düzgün variant qalır. D bəndi. 10-cu sualda e, artikl qoymalıyıq. Bilirik ki, play sözü musiqi alətləri ilə işlənərkən zə artiklı tələb edir. V ikinci boşluqda da sıras sayı var, burada da z artiklu verməliyik. Ona görə olur B bəndidir. 11-ci sualda birinci, birinci boşluqdan sonra lake sözü gəlir. Su əvəzələrinə biliriz z artiklu işlədir. Lakin göllərdə istisnə halları var. Əgər göl sözünü, gölün adını lake sözünə birlikdə versiniz, z artiklu yazmırıq. Lake sözü olmazsa z artiklu tələb eləyir. Burada ona görə boş qoyuruq. Və ə less summerdə less sözü ə, deməli sıran ə, qaydanı pozur. Onu görən burada olur ə, c bəndi. 12-ci sualda boşluqdan sonra cəm isim gəlir, ansiliri zəfti feilə aid olur. İsim cəmlənibsə deməli saylan isimdir. D-ni cins edirik, samiyə isimlərlə işlənir. Oldan sonra bilirik artikl olmalıdır. Beynilisdir. Düzgün variant E-bəndidir. 13-cü sualda boşluqdan sonra isim gəlir. Əvəzliyi seçməliyik. İkinci eynisiləy, şəxs əvəzinin adlıq hal formasını cümlənin ortasında işlədmirik. Cənisilər müstəqilliyəyəlikdir, özünə soruş isim tələb eləmir. Sonra beynilisilə obyekt hal formasıdır, bizə yiyəlik lazımdır qaldı A və D. Burda şəxsimiz can, kişi cins olduğuuna görə düzgün variant olur. A bəndi 14-cü suala baxırıq. Yenə əvəzi seçməliyi. Bu sözdən sonra domestic animals cəm isim gəlir. Deniz ilə ən artiklana görə təklərnə işlənirdi, bilirik. E bəndində zəhərsiz söz isim gəlməməlidir. B də də isim tələb eləmir. A bəndində z artiklı ilə işlənənlər cümməmizə saitələb eliyirdi. Ona görə A-nı da silirik. Düzgün variant olur C bəndi. 15-ci sualda sifətin dərəcəsidir. Evə bilirik ki, üstünlük dərəcəni göstəricisidir. Ona görə düzgün variant D bəndi olmuş olur. 16-cı sualda zəng bağlayıcısı var müqayisəyə. Uyğundur. Müqayisə dərəcəsində də bilirik. Qud gökündən dəyişərək betr olur düzgün variant olur B bəndidir. 17-də uh, I have been waiting for you two hours uh, vaxtı period bildirir, yəni nə qədər müddət gözlədiyini bildirir. Ona görə bitmiş zamanlarda işlənir. Daha çox D bəndini for-u götürürük. Sonra 18-ci sualda uh, prepositions seçməliyik. Safər sözü from-dan istifadə olunur. Safa from uh, əsiyyət çəkmək 19-cu sualda düzgün zaman seçirik. For five years var burada. Dedi. For əsasən bitmiş zamanlarda işlədirik. Bizdə də bitmiş zaman ancaq A bəndidir, has worked. 20-ci sualda every weekend göstəricimiz var, zaman zərfidir. İndiki sadə zaman olduğunu deyir bizə. İndiki zətdə zamanda da felimiz cəm şəxsəndə olduğu kimi qalır. Yəni olur B bəndidir. 21-ci sualda while cümlənin əvvəlindədir, sağında keçmiş zaman medi, ikinci fel isə sadə keçmişdə verməlidir. İkinci felə görək, rəng qaydasız feldir, gükünlə dəyişərək rəngi olaraq qeyd, qeyd olunub, verilib. Birinci verdə deməli keçmiş zaman medi seçəcəyik. Düzgün variant olur D bəndidir. 22-də deməli boşluqlarda həm cins fəillər seçəcəyik, həmçins olarkən eyni zamanda tələb eləyir ənfəzə yəni, zamanda qeyd edə bilmər. Düzgün variant olur D bəndidir. Hər bir felimiz keçmiş zamanda. Növbəti sual mətnin testinə aiddir. Videonu saxlayıb mətnə diqqətlə oxuyun. Sonra isə testin izahına baxın. Deməli, mətn birinci sualda ümumiyyətlə mətnin nə haqqında olduğunu soruşur. Mətnə diqqətlə baxırıqsa görək ki British writer yazacağı haqqındadır. Onun üçün düzgün variant A bəndə olur 23-də. 24-cü sualda bizə düzgün olmayan variantı soruşur. Deməni uh, Tolkien was born in South Africa. Deməli burada mətndə görürük ki, bax burada qeyd olunub. Bir doğru da götürə bilmərik. İkincidə deyir ki, anası 1904-cü ildə vəfat edib. Uh, bax burada qeyd olunub. His mother died ə 2 də doğrudur, yəni götürə bilərik. 3-cüdə 1916-cı ildə I Dünya Müharibəsinə qoşulduğunu qeyd eləyib. Burada verilib bizim 1916-cı ildə ə, ailə qurur və in the same year həmin ildə də II Dünya Müharibəsinə qoşulur. Bu da doğrudur. D bəndində the, the, the hobby was published in 1937. 1937-ci ildə dərjedilib. Elə bu üçüncü abzasda qeyd olunub. Bu da doğrudur. Deməli yanlış olan E bəndidir. 25-ci sualda uh, to protect someone or something and provide them what they need uh, definition sit to take care of b e bəndə olmuş olur. Sonra 26-cı sualda The Lord of the Rings consists of ə neçə hissədən ibarət olduğunu deyir. Soruşur bizdən. Baxaq, deməli. Ə, the first part of the Lord of the Rings. Deməli burada ilk hissəsini qeyd edir. Sonra deyir ki, he published the next two parts. Növbətə 2 hissə. Deməli 3 hissədən ibarətdir. Ona görə də 26-da olur C bəndi. 27-ci sualda Uh, what did Tolkien do after world war i? after the harvest season, he had to leave after four months, he became ill and was sent back home. his first son was born. Uh, after the war, talking to the English language and literature at the University of Leeds. Deməli, universitetə qəbul olub. Yəni olur burada D bəndin. 28-ci sualda nə deyir? What happened to Tolkien after his mother's death? Anasının vəfatından sonra ə, nə baş verdi? Ə, burda qeyd olunub he was taken care of by the church təbii ki biz bunu öz sözlərimizlə qeyd eləməliyik müxtəlif sözlərlə yazmalıyıq cümlənin quruluşunu dəyişə bilərik the church the church educated Edə bilər. 29-cu sualda da müxtəlif sözlərdən istifadə edərək cümlə quruluşunda dəyişərək cümləni tamamlamağı tələb edirik. Tolkien's works weren't completed because of his death. Onun bəzi işləri ölümünə görə tamamlanmadı. Amma, amma burada gedir, onun tiki oğlu onun işlərini tamamladı aha bu sonuncu cümlədə hissən Christopher edited several works that were completed at the time of his father's days bu cümləni müxtəlif formada fərqli sözlərlə yazsaq nə qeyd eləyə bilərik deməli uh, but uh, they cümlə quruluşunu dəyişirik məcəllə çeviririk they published by his son düzgün formatda. Bu formatda olur, düzgün. 30-cu sualda worldwide sözünün sinonimi, təbii ki, global. Bu qədər mətn testində suallarını işlədi. Düşünürəm ki, hər gününüz üçün faydalı olar. Hər hansı bir suallarınız olarsa, rəy bölməsinə qeyd edə bilərsiniz.